Xəbər Ekspres nöqtə saytı xəbər verir ki, Binəqədi rayonu Əcəmi Naxçıvani küçəsində nəqliyyatın sıx olduğu yerdə, eləcə də insanların istifadə etdiyi bu geniş yolda iki zolaqlı yolun günün müxtəlif saatlarında tıxacın yaranmasına səbəb olur. Sakinlərə və sürücülərə küləkli hava şəraitində zibil qutularının dolub daşma səbəbi ciddi təhlükə yaradır. Bu mənzərə heç də xoşa gələn olmadı. Bu azmış kimi zibil tullantıları gecə saatlarında qəzaya səbəb olur. Bakı şəhəri mənzil kommunal təsərrüfat departamenti hara baxır?